Mar Gölü Belediyesində koronavirusa yoluxmaların təsdiqlənməsinə görə 3 məktəb bağlanıb və onlayn təhsil rejiminə keçib. Daha 3 təhsil müəssisəsində isə proses hibrid rejimdə davam etdirilir. Resurs mərkəzinin mütəxəssisi İrma Davazi Marinyo radiosu ilə söhbət zamanı bildirdi ki, 2 və 3 salı şəhər və candar ictimai məktəbləri tam distan rejimə keçib. Koronavirusun qarşısının alınması məqsədi ilə təhsil müəssisələrində müəllim və rəhbərlik heyəti məcburi şəkildə testdən keçir. Səhiyyə Nazirliyinin hazırladığı protokol əsasında hər iki həftədən bir testlər götürülür. Əsasən pedaqoqlar yoluxur. Bildiyiniz kimi 4-14 may tarixlərində istirahət günləri elan edilib və ümid edirik ki, vəziyyət qaydaya düşəcək. İrma Davazin sözlərinə görə, Resurs Mərkəz Səhiyyə Nazirliyinin hazırladığı tənzimləmələrin necə həyata keçirildiyini müəyyənləşdirmək üçün davamlı monitorinq aparır. Bizim tərəfimizdən davamlı monitoring aparılır. Xüsus olaraq doldurulacaq formamız var. Həmin formalarda termoskriningin nə dərəcədə həyata keçirildiyi, sosial məsafənin qorunması, bütün məktəblərin girişlərində dezobaryerlərin olub-olmaması kimi məlumatlar qeyd olunmalıdır. Məktəbə gələnlər qeyd alınır ya yox. COVID-19-un qarşısını almaq üçün tədbirlər barədə tənzimləmələr nəzərə çarpan yerə yerləşdirilib ya yox. Təcrid otaqları varmı? Necə təchiz edilib? Məktəbdə gigiyena vasitələri var ya yox? Bunlardan nə dərəcədə istifadə edirlər. Başqa regionlara nəzər yetirəndə görürük ki, bizdə vəziyyət nisbətən yaxşıdır. Ancaq bu, bizə dayanmağa əsas verilmir. Qeyd edək ki, buna qədər 2 ay ərzində Marinyoli məktəblərində COVID-19 halları qeyd alınmamışdı.